Amerika'ya realdan baxırsınız. Bugün Amerika Birleşmiş Ştatlarının paytaxt Washington'dan çox da uzaq olmayan Arlington şəhərində məktəblərin Arlington Traditional School'da dünya ölkələrindən olan uşaqların təqdimat sərgilənir. Amerika'nın Arlington şəhərində bu dəfə 35 dövlətin kiçik nümayəndələri bir araya gəldilər. Bu dövlətlər arasında ilk dəfə olaraq Azərbaycanda iştirak etdi. Tədbir Arlington Traditional School'da keçirildi. Tədbirə bu məktəbdə təhsil alan Azərbaycanı təmsil edən 7 yaşlı Şamil Məmmədov qoşularaq bu məktəbdə təhsil alan digər dövlətlərin uşaqlarına Azərbaycanı tanıtdı. So much. Wow. That's amazing. What is this? This is oil? No, it's Bhutan. Uh-huh. Baku. My friend Shamil is... Mənim dostum Şamil Azərbaycandandır və mən də bu gün gəlmişəm ki, digər dostlarımıza da Azərbaycan haqqında danışaq. Mən Azərbaycan haqqında eşitmişdim, amma bu gün yeməklərini ilk dəfə daddım. Çox ləzzətlidir. Bu nardan düzəlib, tamı çox yaxşıdır. Tədbirdə iştirak edən digər ölkələrin nümayəndələri Azərbaycan haqqında ətraflı məlumatlandırıldı. Milli mətbəximiz və milli geyimlərimizlə tanış oldular. Tədbirdə müxtəlif ölkələrin süfrə mədəniyyətləri, geyimləri ilə yanaşı musiqilər də səsləndirildi. Məktəblər və gələn qonaqlara müxtəlif ölkələrin rəqsləri öyrədildi. Oğlum ikinci sinifə gedir Arlington Traditional School'da və bu il Arlington Traditional School'da International Night qeyd olunur. Biz Azərbaycanı burada təmsil edirik, öz mədəniyyətimizi, mətbəximizi, incəsənətimizi nümayiş etməyə çalışırıq. Kızım Sara Çakıcı kindergarten'da birinci sinifə geçecek. Bu International Night aktivitesi için geldik və masamız var Türkiye və Kolombiya eşimlə beraber. Çok güzel bir aktivite oluyor. Çok mutluyuz. Tədbirdə Azərbaycanın Amerika Birləşmiş Ştatlarındakı səfirliyinin təşəbbüsü ilə təşkil olunan Azərbaycan süfrəsinə yaxınlaşan hər bir qonağa hədiyyələr təqdim olundu.